Salam gənclər. Bugün Volta Velokuryerin bir gününü mən Nizad sizlərə təqdim eləyəcəm. Burada online olaq. Vəssalam, online orduq. Orduq. Bundan kameranı Nizad'a həval eləmişim. Düşürsən. Bu da velosipedimdir. 3306 azenli velosiped. Sifariş geldi. 1-2 dönerden fizikli kisəsi 71. Nə sifariş götürək. Af bizdir, sağ olsun yanına. Gedirəm Heydər Əliyev sarayın yanına. Yemək qaş gətirdi, verdi. Sən demə yemək hazır imiş, sadəcə planşetdə hazır vurmuşlar ki, biz də onun telefonda hazır olduğunu görək. Aha. İndi də mənə tarif vaxtıdır. Belə deyim də, qiymətin bizə verilən pul miqdarının çox olan vaxtıdır. 2.70-də abed olduğuna görə. İndi bunu götürdüm eləyirəm, məhsul aldım. Fizol kisəsi 71, 0.8 km. Başla. Deməli, qeydlər Mürsəl bəy. 16 manat 30 qəpik. Ara gedəcəm, yazmıyım. Ünvanı təfərrüfatından yazmıyım ki. Yəqin ki, Kapital Bank olacaq. Getdik. Kapital Bank. Bundan sağda nə protif girək. Bir havasız oldu, eynimde kalın giymişim. Deməli, 6 dakika tez atmışım. 6 dakika. Sen geriye gel. Müşteriye zeng. Dəng. Cənab müştəri. Alo. Salam, Volkur yerdir. Kapital Bankın qarşısında gözləyirəm sizi. Aha. Aha. Aha, yaxşı qalxıram bunda. Aha. Deməli belə. Bayaqdan da müştəri xırdası tapa bilmir, onu gözləyirəm. İkinci sifarişimi götürdüm. Gedirəm indi ora. Sifariş artıq hazırdır. Barista Şef Rəşid Behbudovdan Dilara Əliyeva 251 aya. Getdik. İndi tələsən sualışım var. Sağ ol, sağ ol. Sağ ol, necəsiz? Sağ ol. Deməli, məndə 306. Xeyirli olsun tez obyekt. Xeyirli olsun deyirəm bura. Ha, baxın. Aha. Deməli, pizza funqundan belə bir şey. Aha. Sağ olun. Sağ olun, çox sağ olun. Yemək hazırdır. Sifariş götürdü. Dilara verdi. 96 yapıyor. 1.2 km başla getdi. Vaxt tırmanmaq lazım deyil. Blok 4 3-cü mərtəbə. Liftdən soldakı 1-ci mərtəbə. Nəysə. Getdik. Təkir. Ürək sözün varsa deyə bilərsən istədiyin adamı. Bəli. O təbim getdi. Hə? Atamı sana verirsən. Bəh tanış. Bəh tanış. Hə. Tanıdım özü. Hə, nə atamışsan? Tanışmı demirsən, hə? Adı nədir? Elnur. Elnur atasına buradan salam göndərir. Görürsən özü düşür. Hə, söv. Ehtiyatlı ol. Hələlik, sağ ol.
Görürüm Targovya. Görürüm orada belki iş varsa. Burada iş yoktu. İt oluyup çakkal çağırır. Yani hiç iş yoktu. Çok yukarı çekiyor. Velosipedi belə edirəm axı. Gör velosipedə düşür, bayaqdan velosipedə danışıram. Bir tane kardeşim sağlam varsa. Kardeşim sağlam varsa bir tane. O da sağlayacaksa. Video sen de izleyecek yani. Tamam. Düşür bak şöyle indi. Yer çekir de yani. Güzel yani yer. Düşmür. Düşür. Düşmür. Düşür. Bir tane sıfır ki oturdu mertbaktan. Yok telefon düşür. Ay bu ne? İndi düşür bak belə. Belə. Allah rədd olsun. Deməli bir dənə sipariş götürdüm indi. Mətbəxdən. Məncə belə düşür. Hə, elə çək, elə çək. Hə, bir dənə sipariş götürdüm mətbəxdən. Müsbət 15 dəqiqə, yəni yeməyin hazır olmağına vaxt var. Onu götürüb gedəcəm yaxına da elə. Azadlıq prospekti. Elə moladır ki, hə, moladır. Mola gedirəm. Elə mola, məsələm ola, kişi sipariş yığılacaqdı. GoPro, stop recording. Deməli, GoPro, stop recording. Deməli, gəlmişəm McDonald's-a sifariş götürməyə. Bəli. 223 nömrəli sifariş. Məndə də 221. Buradan gedirəm içəri şəhərə. 215-i də gətirərsən. Neçə dostum? 23 məndədir. Bir dənə budur. Hə, bir də bu. Yeyib şişməkdir. Salam. Çəkir ha, çəkir. Bu sistemə dəstək. Yatırsınız. Ha, işlə. Ha. Mən də sporun öz özünə atdı. O nədən ola? Nasıl olaraq lazımdır? Get ustaya. Ha? Ustaya getmək lazımdır. O nədəndir ki? O yəni pozluqlara toxunub eləyibdir. Toxunub? Hə də ola bilər. Olan şeydir o. Get ustaya. Mənim zəmanətim var, pulla düzəldir. Yox, pulsuz olmalıdır. Hansı hardan almışsan? İştəkərdən. Ha pulsuzdur, hansıdır ki? Bu? Ha, ha get pulsuzdur. Hop, asan bir şeydir əslində, mənim də vaxt yoxdur. Düzəldə bilirsən burası. Ha, üstünə oynamaq lazımdır. Burası mənim sifarişə gedirəm. Servis aparım onu yuxarı. Ha, da ki, kəndin özünü apar, düzələcəklər. Gün. İşləmə olacaq axı. Düzeltmek istemişsin, sonra öyle sürdü ha. Öz özünü aldın, niye böyle geldin? Ha, 2 dakikalı işte, işten alacağım diyen de offline'la da bir yarım saattir. Onun 2 dakikalı işinde var onun. Kalkın işte çeneğe. Pulsuz. Ha, yeki olansa ha, ben pul alacaktım. Siz seni 2 maat da verim. İş pulda da öyle, iş minimat normaldadır. Servis pulsuzdur. Bir tane bak önünüze çekir ben böyle. Çekir bak önünüze çekir. Aşağı. Yol çekir yoksa yok. Formada. Neyse çekirsen. Düz başlıyor. Yere baksa. Böyle daha. Çekilir. Kaçı. Kaçı. Çekir mi? Bakır çekir. Çekir bakır. Eşitmiş. Çekir. Çekilir. Papa John sahi. Dilara Elyeva. Düt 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 düt. Getdi ya. Salam aleyküm. Deməli məndə 486. 4 dəqiqə var. Ha, sə buradayam. Ha, belə-belə işlər. Gördüyünüz kimi velokuryerin bütün hadisələr də olmasa, hamısını bütün hadisələr də olmasa, müəyyən bir qismin çalışıram ki, çəkim sizinlə paylaşayım. Bu gördüklərimiz təbii ki, yaşadığımız bütün hadisələr deyil, müəyyən bir qismidir. Bundan daha maraqlı, daha təhlükəli, daha gülməli, daha qeyri-adi vəziyyətlərlə qarşılaşırıq. Amma onlar da hər deyəndə olmur da. Deməli, sifarişi götürdüm buradan.
2 tane sifarişim var çantada. Aha. Birini verim Dilara Aliyev küçəsində. Səmadrum parkın yanı. Parkın ortasında. Burada görsədik düz parkın ortasındadır. Gedək görək haradır. Deməli, küçənin adı yazırlar. Hansı bina nəyin, hansı binası, binasıdır. Orientiri yazırlar. Deməli, mənzil yazırlar. Mərtəbəni yazırlar. Bloku yazmırlar. Halbuki çox bloklu binadır. Bloku yazmırlar. Ya da ki, bloku yazırlar. Mənzili yazırlar. Mərtəbəni yazmırlar. Bunu yazırsan, axıra kimi yəni yazırlar. Bizim işimizə çətinlik yaradır, həqiqətən. Aleyküm salam. Qəpik? Ha, olar. Nə qədər? Allah şəhərsə. Gəl 1 manat verim. O taksiyə edəsən. Bir dəfə verə. Nə qədər verim sənə işə yarayar? 2 manat. Ha, verim, verim. Narahat olma, narahat olma. Yəni xırda da yoxdur heç. Yox, narahat olma. Buyur dostum, Allah kömək olsun. Ehtiyac yoxdur, heç kimə.